Salam, hər vaxtınız xeyirli olsun. Qətl hadisələri, ani qığılcımın yaratdığı fəsadlar, yol qəzaları, bədbəxtliklə nəticələnən olaylar. Bütün bunlardan qarşıdakı dəqiqələrdə hadisədə xəbər tutacaqsınız. Studiyada Vüsalə Camaldır. Elə ilk xəbərimiz Bərdədə baş verən dəhşətli olay barədədir. Qətl hadisəsi gecə saat 3 radələrində rayonun Hacalı kəndində baş verib. Həyat yoldaşını öldürən və övladlarına ağır xəsarət yetirən kişi özünü asıb. Bərdə sakini 49 yaşlı Saday Əliyev həyat yoldaşı Gülbəniz Mehdiyevanın başından kuvald ilə vuraraq öldürüb. 21 yaşlı qızı Məlikə Əliyeva və 14 yaşlı oğlu Murad Əliyev isə kütalətlə ağır xəsarətlər yetirib. Hadisəni törədən Saday Əliyev daha sonra özünü eyvanın tavanından asaraq intihar edib. Yaralılar qonşuların köməyi ilə Bərdə Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Lakin onların vəziyyətləri ağır olduğundan Gəncədəki xəstəxanaya köçürülüblər. Gördük ki, qonşuların qapılarında səs gəlir. Oğlan atası, anası ilə bir yerdə yaşayır. Səsəküyə biz də gəldik ki, nə hadisə, dedilər, bəs birdə belədir vəziyyət. Uşaqlarının sırası götürdük xəstəxanaya, zəng elədi, skoriya, gətlər, götürlər, apardılar xəstəxanaya. Özü də da asılıq vəziyyətdə idi, ölmüşdü, rəhmətə getmişdi. Yoldaşı da çox ağır vəziyyətdə idi. Çağırdılar skorunu ki, götürsünlər skoriya. Elə skorda da rəhmətə getdi, canını tapşırdı. Cəmaat arasında çox xətir, hörmət qazanmış oğlanıdır. Sakit, heç kimlə işi olmayan, yəni heç kimlə ədavət olmayan, hər bir səbəb burada deyilmir, yoxdur, heç kim bilmir. Olmuş olsa yəqin ki, cəmaat kimsə bilərdi evdə, qardaş, bacı, əmir, dayı, heç kim. Yəni heç kimlə heç bir söhbəti olmayıb bu adamın. Yaxınlarının bildirdiyinə görə hadisədən əvvəl ailədə hər hansı münaqişə baş verməyib. Saday Əliyev son vaxtlar psixoloji problemlərlə üzləşdiyi, elə buna görə də müalicə aldığı bildirilir. Hadisənin səbəbləri Bərdə rayon prokurorluğunda araşdırılır. Polis və prokurorluq orqanı əməkdaşlarının birgə həyata keçirdikləri əməliyyat axtarış eləcə istintak tədbirləri nəticəsində itkin düşmüş şəxs kimi 2013-cü ilin yanvar ayının 26-sından axtarışda olan Göygöl rayon Qırıqlı kənd sakini İlham Qəhrəmanovun qətlə yetirildiyi məlum olub, təfərrüatlarından indi xəbərdar olacaqsınız. Göygöl rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 4 ildə axtarışda olan rayon sakini İlham Qəhrəmanovun 2013-cü ildə həyat yoldaşı Aynura Qəhrəmanova tərəfindən ailə münaqişəsi zəminində qətlə yetirildiyi və həyətdəki tövlədə basdırıldığı müəyyən edilib. Saxlanılan şəxs istintaqa ifadəsi zamanı həyat yoldaşını öldürəndən sonra həyətdəki yardımcı tikilidə basdırdığını etiraf edib. Sinəsindən tələdim, axırıcıda kravata düşdü. Getirdim, boğazından tuttum. Öyle boğazından tuttum, sıktım. Dedi, boğuldum, boğuldum. Fırıltısı gelende bıraktım. Sürte sürte dam apardım. Apardım, damda şekerin arkasına gizlettim. Səhər açıldı. Fikirləşdim ki, başka çarem yok. Yeyib torbağa qazdım, amma ona kimdə çərdə edəməyib. Sonra özüm basırdım, üstündə torbaqla. Yaradılan əməliyyat istintak qrupu tərəfindən yardımcı tikilidə qazıntı işlər aparılıb və mərhumun meyitinin qalıqları eskumasiya olunaraq Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinə göndərilib. Ailədə münaqişə halı olduğumuz üçün pastayamız dalaşırdıq hər gün. Həmən gündə mağa vaqiyyəsi sözlər çox dedi, mən də ona dözmədim, dalaşdı. Göygöl polisinin keçirdiyi digər bir əməliyyat axtarış tədbirləri nəticəsində Qarabağ məhəlləsində yerləşən gölün kənarında qeyri-aşkar şəraitdə qətlə yetirilən rayon sakini Avtandil Əliyev öldürməkdə şübhəli bilinən şəxslər də saxlanılıblar. Hadisəni rayon sakinləri əvvəllər məhkum olunmuş Seymur Əhmədov və qohumu Röyal Mamedovun törətdiyi məlum olub. Saxlanılanlar ifadələrində Avtandil Əliyevlə birlikdə gölün kənarında spirtli içki qəbul etdiklərini, sonra aralarında mübahisə yarandığını və onu döyərək qətlə yetirdiklərini etiraf ediblər. Hər iki faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb, araşdırmalar davam etdirilir. Nə deyəsən, təəssüf. Təəssüf doğuran məqamlardan biri də yollardan bəd xəbərlərin gəlməsidir. Qəzalardan birində ailə faciəsi yaşanıb, ana ölüb, 3 balası isə xəsarət alıb. Digər hadisələr isə xəsarətlə sovuşub, ətraflı indi izləyəcəyiniz sujetdə.
Hadiselerden biri Tovuz rayonunun aşağı Eyyublu kendi arasında baş verib. Karşı karşıya hareket eden Ford markalı minik avtomobiliyle Gazel markalı yük maşını tokuşub. Qaza nəticəsində Ford'un sərnişini gəncə sakini 50 yaşlı Sevda Həsənova yerindəcə keçinib. Övladları 22 yaşlı Günlar, 20 yaşlı Maniya ve 5 yaşlı Rəsul Cəfərovlar, eləcə də qayına sürücü Aytəkin Cəfərov xəsarət alıb. Yaralılar Tovuz Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir. Məlumata görə Aytəkin Cəfərov öz qardaşının il mərasiminə getmək üçün onun həyat yoldaşını və övladlarını Tovuz rayonuna aparırmış. Bakı-Qazax magistralının Yevlaqdan keçən hissəsində bir neçə dəqiqəlik fasilə ilə 3 qəza baş verib. Əvvəlcə 2 minik avtomobili toqquşub. Qəzadan yayınmağa çalışan zaman Qazax istiqamətində hərəkətdə olan qumla dolu KAMAZ idarə etməni itirərək yol kənarına aşıb. Yük ətrafa dağılıb. Sürücü Gəncə şəhər sakini 48 yaşlı Cəmil Həsənov isə müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. 4 zolaqlı yolun digər tərəfində isə Bakıya doğru hərəkət edən Mercedes və Lada markalı avtomobillər toqquşub. Zərbənin gücündən maşınlardan biri yol kənarına düşüb. Qəzalar zamanı avtomobillərdə olan 4 nəfər yüngül xəsarət alıb, təcili yardım briqadası onlara hadisə yerində kömək göstərib. Ələt Astara magistralının Cəlləbat rayonunun Ocaqlı kəndindən keçən hissəsində də yol nəqliyyat hadisəsi qeyd alınıb. Bilasuvar rayon sakini Vahid Əliyevin və İbrahim Həsənovun idarə etdikləri Mercedes markalı avtomobillər toqquşub. Zərbənin gücündən maşınlardan biri yoldan çıxaraq maya qaz doldurma məntəqəsinə çırpılıb. Yanacaq doldurma avadanlıqları sıradan çıxdığından yüksək təzyiqli qaz ətrafa yayılmağa başlayıb. Təhlükəsizliyin təmin olunmasından ötürü Ələt Astara magistralı bir müddət nəqliyyat vasitələrinin hərəkəti üçün bağlanılıb. Avtomobillər alternativ yollar vasitəsilə hərəkət etməli olublar. Hadisə yerinə yağın söndürənlər, eləcə də mütəxəssislər cəlb ediliblər. Maya qaz sızıntısının qarşısı alınıb, qəza zamanı hər iki avtomobilin sürücüsü yüngül bədən xəsarətləri alıb. Ehtimala görə qəza yüksək sürət səbəbindən baş verib. Bütün faktlarla bağlı araşdırma aparılır. Şəmkir sakinlərinin keyf məclisi sözün əsl mənasında başlarına bəla olub, müxtəlif məhsullarla qidalanıb. Sərinləşdirici içkilər qəbul edəndən sonra zəhərlənərək xəstəxanalı olublar. Hadisə Kür qırağında yerləşən restoranlardan birində baş verib. Ötən gün Şəmkir rayonunda kütləvi zəhərlənmə hadisəsi qeyd alınıb. Zəhərlənən şəxslərin hamısı rayon sakinləri olub. Onlar əvvəlcə Şəmkir Mərkəzi rayon xəstəxanasının yoluxucu, oradan isə həkimlərin tövsiyəsi ilə reanimasiya şöbəsinə yerləşdiriliblər. Növbətçi həkim Füzuli Zeynalovun sözlərinə görə, xəstələr şöbəyə daxil olarkən kəskin qusma və digər zəhərlənmə əlamətləri müşahidə olunub. Şöbəmizə 6 nəfər xəstə daxil olmuşdu. Diaqnoz daxil olarkən xəstələrdə epiqastral nahiyyədə kəskin ağrılar, öymə, kusma, diareya. Burada xəstələrin ümumi müayinədən keçirildi, xəstəyə infüzyon reanimasyon tədbirlər göstərildi. Təcili və təxirə salınmaz tibbi yardımlardan sonra zəhərlənən şəxslər yenidən yoluxucu şöbəyə göndərilib. Onlardan biri 82 yaşlı Ray Əliyevanın vəziyyəti ağır olduğundan Gəncə şəhərində fəaliyyəti ixtisaslaşdırılmış xəstəxanalardan birinə aparılıb. Növbətçi həkim deyir ki, xəstələr bir yerdə qida qəbul etdikdən sonra zəhərlənmənin əlamətləri müşahidə olunmağa başlayıb. Nəticələri araşdıranda məlum oldu ki, bu kəskin qida toksika infeksiyasıdır. Xəstələrin hamısı təxminən yaxın qohum əqrabaydı. Bir yerdə oturub çörək yeyən, nahar eləyəndən sonra bunlarda kəskin mədə ağrıları, öymə, kusma, intoksikasiya əlamətləri ilə daxil olmuşlar. Xəstələr daxil olan infeksiyon şöbəyə əvvəl infeksionist tərəfindən xəstələrə müəyyən tədbir göndərilib. Xəstələr orada çox olduğuna görə mən əlaqə saxladım, xəstələri bura göndərmişlər. Qeyd edək ki, hadisə Şəmkirin Kür qəsəbəsində, Kür qırağı ərazidə fəaliyyət göstərən restoranların birində baş verib. Hazırda yerli hüquq mühafizə orqanları aidiyyatı strukturlarla birlikdə kütləvi zəhərlənmənin motivini araşdırır. Hadisəyə baxırsınız. Dəqiqələr sonra sona çatacaq gün Kəlbəcərli məcburi köçkün üçün heç də xeyirli açılmayıb. Bədbəxt hadisə Gəncədə baş verib. Şəmkir rayonunda yaşayan, Kəlbəcər rayonundan olan 40 yaşlı Hüseyn Hüseynov şəhər ərazisində fərdi evdə fəhlə işgilərkən yıxılaraq müxtəlif bədən xəsarətləri alıb. Yaralı Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Həkimlər ona ilkin tibbi yardım göstəriliblər və vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Növbə zamanı Gəncə təcili tibbi yardım briqadası tərəfindən şöbəmizə deməli gətirilən xəstə deməsinə görə hündürlükdən yıxılıb, işləyərkən öz ünvanında sol dirsək oynağının travmatik çıxığı,
sol saydın her iki deməli sümüklərinin tipik yerdən açıq sınıqları ilə daxil olub. Xəstəyə müayinə olunub, müalicələr aparılıb, qırıqları fiksasiya olunub. Hal-hazırda şöbədədir. Şok əleyhinə tədbirlərimizi davam etdiririk. Xaçmazın mərkəzi bazarında yanğın olub. Hadisə nəticəsində 200 kvadrat metrdən çox ərazi külə dönüb. Mağaza sahiblərinə ciddi ziyan dəyib. Yanğının təfərrüatlarını indi sıradakı materialdan biləcəksiniz. Xaçmaz şəhərindəki mərkəzi bazarda yanğın olub. Hadisə gecə saatlarında baş verib. Zərər çəkənlər hadisənin yaxınlığındakı məişət tullantılarının yandırılması nəticəsində baş verdiyini bildirirlər. Həmin tullantılardan başlayan yanğın əvvəlcə ticarət köşklərinə, oradansa qarşıdakı mağazalara keçib. Səhər-səhər fəhlələr görüb, bazarda bu arxa hissədə zibil yanıb, köşklərin arxasında. Oradan da yana-yana şifrlər plastmas olub, keçib bizim obyektlərə, aptek yanıb. Başqa mağazalar yanıb, hamısı yanıb. Gəldik, gördük ki, bu qabağımızdakı bu obyektlər, hansı ki qanunsuz qoyulub bura. Buranı qoyanda bələdiyyə biz çox xahiş elədik ki, obyektin qabağına belə şeylər qoymaq olmaz. Çünki maşın yaxınlaşa bilmir, pajarla yaxınlaşa bilmir. Elə gəldik, gördük ki, pajarla yaxınlaşa bilmir, uzaqdan vurur. Obyektlər suyun içində, mallar suyun içində, yananlar yanıb, pəncərələr yanıb, dam yanıb, ziyan böyükdür. Yanğın zamanı mərkəzi bazarın qarşısında vətəndaşlara məxsus bir-birinə bitişik tikilən ümumi sahəsi 242 kvadrat metr olan 4 mağazanın yanar konstruksiyaları 170 kvadrat metr sahədə yanıb. Mağaza sahiblərinə ciddi zərər dəyib. İşə gəlirdim. Burada bir taksi yoldaşları var. Zənglədi bir iki, haradasan, demə yoldayam, gəlirəm. Haradasan tez yayqdan obyekt yanır, bacardı. Nə tər yanır, yanır da. Gəldim, çatdım, gördüm, iki nə bacardı maşın burada. Söndürürlər. Obyekti yanıb, toyuqlarım yanıb, kül olub hamısı. Hadisə yerindən Fövqəladə Hallar Nazirliyinin Xaçmaz Dövlət Yanğından Mühafizə hissəsinin 3 yanğı söndürən maşını cəlb olunub. Ərazidəki bitişik mağazalar və bazar yanğından mühafizə edilib. Hadisənin dəqiq baş vermə səbəbləri araşdırmaların sonunda məlum olacaq. Eldur Abdurrahmanlı, Sahib Məmmədov, Xaçmaz. Bu ani qığılcığımın yaratdığı fəsadlar bununla bitsə nə var ki? Bakıda da 6 mərtəbəli binada yanğın baş verib. Yasamal rayonundakı İzmir parkının yaxınlığında yerləşən binanın dam örtüyü yanıb. Sakinlər təxliyə olunublar, mənzillərə dəyən ziyanla bağlı araşdırma aparılır. Mən çıxmışdım dükkana, xəbərim yox oldu. Nəsər, yəni, mən necə qayıtdım, prosto bina yanırdı. Işte. Evdən xəbəriniz var, hansı vəziyyətdədir? Biz blok bıraxmırlar axı bloka. Biz mama ilə səhər durduq, bizə zəng vurdular, dedilər ki, sizin əviniz yanır. Yuxarıda zamikaniya oldu. Bakı səhərini yanğınla açdı. Paytaxtın İzmir parkı yaxınlığında İnşaatçılar prospekti adlanan ərazisində 6 mərtəbəli yaşayış binası yanıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin briqadaları cəlb olunub. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur. Bir saatdir burada hələ ki müraciət edən olmayıb. Heç bir xəsarət alan olmuyor. Yanğında yaranmış vəziyyət mürəkkəb olduğundan 2 saatlik çağırış elan olunmuş və dərhal Bakı qarnizonu qüvvə vasitələri 2 saatlik çağırışla hadisə yerinə cəlb olunmuşdur. Yanğın nəticəsində İnşaatçılar prospekti 44 ünvanında yerləşən 6 mərtəbəli yaşayış binasının mansard hissəsi təxminən 240 kvadrat metr sahədə yanmışdır. Yanğının söndürülməsi zamanı aşağı mərtəbələrdə olan mənzillərə alov nüfuz etməmiş, yəni yanğın kesməmişdir. Yanğın zamanı evlərə dəyən ziyanın miqdarı araşdırılır. Mənzilləri yanan sakinlərə müvafiq yardım göstəriləcək. Əlbəttə ki, sakinlərə müvafiq kömək göstəriləcəkdir. Əgər sizin burada digər sakinləridir, çünki burada zərərdir. Hal-hazırda ora işıq qaz verilməsi mümkün deyil. Yanğın tədbirləri, yanğın söndürmə tədbirləri həyata keçirildikdən sonra bütün kommunal təsərrüfat rəhbərləri hamısı buradadır. Qaz idarəsidir, işıq idarəsidir. Yəni sizin işığınız, qazınız bərpa olunacaqdır. Hadisənin elektrik naqillərində yaranan qısa qapanmadan baş verdiyi bildirilir. Dəqiq səbəb təhqiqat qrupunun araşdırmasından sonra məlum olacaq. Ayşə İsazadə, Sevda Məmmədova, Namiq Şirinov, Bakı. Abşeron rayonunda ağ ölüm yayan şəxs saxlanılıb. Kirayədə yaşadığı mənzildə İrandan gətirilən müxtəlif növ narkotik vasitələri satan kişi xoşbəxtlikdən elə iş başındaca yaxalanıb. Xırdalan şəhərindəki yaşayış komplekslərindən birində özünə kirayə ev tutan 32 yaşlı Rüfət Babayev mənzili bir növ topdan satış məntəqəsinə çevirib. Aparılan istintaqla müəyyən edilib ki, o ayda bir dəfə Lənkərana gedərək tanıdığı İran vətəndaşından müxtəlif növ narkotik vasitələri alıb və Bakıya gətirib. Özüm istifadəyə girdim,
pulum, kazancım olmadığına göre fəzizə əvvəllər işləyirdim. Pulum olurdu, alabilirdim. İndi bir balaca çoxaltdığıma görə pul çatdıra bilmədiyim üçün Lənkərandan İran vətəndaşı Mahmud adında adamla almışam. Mən müalicəmə görə İrana gedirdim. Tez-tez orada tanışmışam İranda. Cəmi 850 dollarlıq almışam. İki dəfə, üç dəfə belə bazarı ödəmişəm orada. Hüquq mühafizə orqanları əməkdaşlarının Rüfət Babayevdən götürdükləri narkotik vasitələr arasında metamfetamin də var. İstifadəçilər arasında şüşə adlandırılan və toz halında olan narkotik vasitəni saxlanılan şəxs qablaşdırıb 34 bükümünü hər biri 40 manatdan olmaqla satıb. Digər hissəsini satmağa isə polis imkan verməyib. İki balam, körpə balam evdə qaldı. Yes, satasız. Bir dənə sabot çörəyə en azından alıb apara bilirdim, onu da alıb apara bilməyəcəmiş. Bilmirdim, kayfet olan, bütün günü onunla məşğul olan adam ağlı başında olur ki, bir o barədə də fikirləşsin. Saxlanılan zaman Babayevin yaşadığı mənzildən 53 gram tiryək, 21 gram marihuana və 12 ədəd ekstazi həbidi aşkar olunub. Faktla bağlı başlanan cinayət işi üzrə araşdırmalar davam etdirilir. Belə, bugünlük çatdıracaqlarımız bunlardan ibarət idi, amma fəaliyyətimizi 24 saat ərzində davam etdiririk. Odur ki, baş verən hadisələr barədə 050-201-93-93 nömrəli telefona xəbər verə bilərsiniz. Biz də işıqlandırıb sizə göstərərik. Sabah eyni məkanda, eyni vaxtda yeni xəbərlərlə qarşınızda olacaq. Odur ki, hadisəni izləməyi unutmayın. Salamat qalın.